İyulun 28-də Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Rayonlarda bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclü olacaq. Bakıda və Abşeronda gecə 20-22, gündüz 24-26 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 20-24, gündüz 29-34 dərəcə isti olacaq. Qarabağda gecə 11-16, gündüz 16-18 dərəcə isti olacaq. Qazax Gəncə zonasında gecə 17-22, gündüz 25-30 dərəcə isti olacaq. Balakən Zaqatala Quba Xaçmaz zonasında gecə 15-20, gündüz 21-26 dərəcə isti olacaq. Mərkəz Aran rayonlarında gecə 19-24, gündüz 29-34 dərəcə isti, Cənub bölgəsində isə gecə 21-23, gündüz 25-30 dərəcə isti olacaq.